Salam, kanalıma ve vloguma hoş gelmişsiniz. Bugün hazırlığımın ilk günüdür. 6. gündür. 2 tane hazırlığım var. Bir yerde hazırlaşacağız. Saçlarımda əmim kızın ad gününe gittiğim gündən qalan buruqlar var. Ona görə də saçıma bir şey eləməyəcəm. Yəni belə qəşəngdir. Belə bunları da çoklarımı da yığıb gedəcəm. Sizdən bir yerdə çantamı yığacağam. Daha sonra giyineceğim paltarlar seçeceğim, hazırlaşacağım ve geleceğim. Orada da videolar çəkməyə çalışacağım sizin üçün. Deməli ilk hazırlığım riyaziyyatdır. Riyaziyyat saat 3'də başlayıb 5'də bitir. Sonraki hazırlığım İngiliz dildir. O da 6'da başlayıb 8'də bitir. Arada qalan 1 saat boşluqda da yəqin ki gedib özümə bir yemək alaram və təzədən qayıdaram. İkisindən birində əlavə oturaram yəqin ki. İndi şkafdan giyineceğim paltarları götürəcəm. Stolun üstüne günden ona fikir vermeyin. Ücret ben düzeltmeyi de bezmişim. Bu arada bu köynəyin üstünde de aslında alo yazılmıştı. Ama ki kopartmışım. Şalvar olarak bunu giyineceğim. Ama köynə olarak hiçbir şey yok da, yani ağlımda ne giyinebilirim istəyirəm. Ama orada kondisioner var. Yəqin çok istəyirəm. İndi böyle köynəyi var. Deyəsən bunu giyinəcəm. Geyinim gəlirəm. Çok basic bir kombin oldu. Neyse belə rahatam. Ona görə də indi aksesuarlarımı seçəcəm. Seçəcəm ama taxmayacağım. Sumkamı yığıb sonra taxacağım. Deməli bir dənə sep götürdüm. Böyle tersine de bir tane saat. Bir sırga. İstemezdim böyle. Uğraşamam. Bakın. İndi çantamı yığacağım. İçinde hiç ne yoktu, bomboştu. Bence hoş. İndi sırrı. Bir tane İngilizce toplu götürüyorum birincisi. Yeni toplum yeni sıxatım var anlamda. Bir test sıxarsınlar. Sonra rezet ikincisi toplu götürürüm. Sonra bir tane dəftər götürürüm. Rezet sonra ayda falan yazma. Çünkü her məktəb dəftər falan məktəb olsun alışverişe tutmamışıq. Ona görə də təzə dəftərlərim yoxdur. Bu da İngiliz dili üçün götürürəm. Bu iki tane iki İngiliz dili dəftərimidir. Və qələm qabını götürürəm. Qələm qabına bir dənə qələm əlavə etmək istəyirəm. Bunu. Yazısı xoşuma gəldi deyə. Sonra qələm qabını da qoyuram. Daha sonra kaş lokumu falan koyacağım. Kaş lokumu burada yoktu. Lokumu koyacağım. Ama benim de burada kalsın çünkü vuracağım. Kulaklarım. Bunu da özümü götürüyorum. İnşallah zayıfkası var. Bacım kurtarmayıpsa. Bir de adaptörüm. Adaptörüm de opposite tarafta. Onu da oradan götürürüm. Böyle. Hele ki böyle. Aha geldim. Aksesuarlarımı taktım bu arada. Şimdi adaptörümü koyuram. Yani iPhone işletmeyi sorunsaldı da. Bir yanında adaptörler geliyor. Sonra bir tane rezin koyuram. İstirəsəm vurum deyə. Evin açarını koyuram. Qəşəng bir loku var. Bir de kaş lokumu koyuram. Dokunu da zaten axırda vurup koyacağım. Ben hazıram, evdən çıxdım. Kombinim belədir. Saat 14:37-dir. Gedirəm. Yəqin ki avtobusun 10 dəqiqəlik yolda. Onu görə də gecikmərəm. Qulaqlığı da taxmışam ama inşallah zaretkası var. İndi qoşulub baxacağam görüm zaretkası var yoxsa yox. Birinci kartıma pul vurmalıyım. Onun için de mağazaya giderim. Buna baxın. Necə baxır?
Gedirəm. Gidiyorum gözüm yaşlı. Ak yine yol üstüne. Sen sev yağmurları. Yağmurlar yağsın üzerime. Neyse yanlış da okumuş olabilirim. Hava çok istedi. Çok istedi. Güneş de var. Yamaca oluruz. Saat 14:40. 20 dəqiqə satarım. Əslində satmaq, yəni vaxt olaraq çox okeydir, amma avtobusun gəlməsinə baxır. Amma mən bir neçə avtobusla gedə bildiyim üçün illa ki biri gəlir də, yəni mənim üçün çox da bir problem yaranmır bu barədə. Oy. Biz kimi nəfəsim daralır. Buralar çox qəşəngdir. Oo, çoxlu bir şeyler var. Avtobusdan düşdüm. Saat deyəsən 14:55'dir. Yəni ki çatmışam. Amma mən qabaq sıralardan birində oturmaq istəyirəm. Çünki arxa sıralarda oturanda fikrim bilmirəm, dağılır yəni. Ona görə də qabaq bir yerlərdə oturmalıyam. İnşallah qabaqlarda yer qalmışdır. Həm də ki qabaq sıralar kondisionerə daha yaxındır. Daha qəşəng orada. Gələn bir yer qalıb. İnşallah qalır. İnsan biraz ses çıxar. Neyse də nə qarışdır. Lezzet hazırlanan sıxmışam. Allah, lezzet hazırlığına vaxt keçmir dostlar. Ürəyim çox sıxılır. İndi özümə yeməli bir şeyler alacağım. Ya da içməyə bilmirəm. Özümə ad istələmirdim, bir dənə kola aldım. Mesela ad olmuşum. Neyse, indi bir saat boşluqdur. İndi görüm bu boşluğu nə ilə doldururam. Burada bir şey yaptım. Neyse. Boş vaxtı nə edəcəyimi bilmirəm. Ona görə də ürəyim sıxılır. Gedim görüm yuxarıda nə edirəm. Bundan sonra ingilis dilinə girməliyim. Hazırlıqdan çıxmışam indi. Avtobus gözləyirəm dayanacaqda. Saçımı yığmışam çünki ingilis otağında kondisioner yoxdur. Mən istidən düşürəm. Bu arada əzan oxunur. Nəysə də indi avtobus gözləyirəm burada. Evə gedim. Bilmirəm nə edəcəm. Bəlkə dərs yazaram, bəlkə də yazmaram. Bu arada riyaziyyat əlavəsində avtobusda gəldi. Riyaziyyat əlavəsində biraz tapşırıqlardan yazdım, yəni evə verilən tapşırıqlardan və ingilis dili dəhşət çox tapşırıq verib, yəni. Bunu yazanda vlog çəkərəm yəqin.
Şimdi avtobusdan düşdüm, yana keçirəm. Bu arada ən çox xoşuma gələn şey odur ki, yəni bu ingilis dilinə riyaziyyat hazırlığı evimə çox yaxındır. Avtobusla 2-3 asınlıqda bir şeydir. Yəni evə çox tez qayıdıram. Avtobus məsələn hazırdan çıxıram. Yəni avtobus dəqiqəsi 5 dəqiqə falan gəlir. Sonra 10-15 dəqiqə evdə oluram. Çox qəşəng bir şey, çox qəşəng bir hissdir. Yəni evin məsafəsi ilə belə 10-15 dəqiqə evdə oluram. Yol keçəcəm, gözləyirəm. Belə evə gedəcəm, dediyim kimi ingilis dili çox tapşırıq verib. Onu yazmalıyam. Telefonumun yeri tez-tez dolur deyə çox video çəkə bilmirəm. Yəni məsələn, bir dənə vlog çəkirəm, amma çalışıram ki, çox uzun olmasın. Çünki artıq siləcək heç bir şeyim qalmıyor. Telefonumda iOS 33 GB yer tutur. Yəni kimin telefonunun iOS-u bu qədər yer tutar, mən başa düşə bilmirəm. Necə baş verə bilir, onu da başa düşə bilmirəm. Həqiqətən hava çox istidir, biraz sərin olsun. Yəni qış olanda yay olmasını istəyirəm, yay olanda qış olmasını istəyirəm. Çox dəyişik bir insanam. Mən özümü başa düşmürəm. Ya başqası məni necə başa düşsün? Ailə üzvlərimə aid eləmirəm, mən başa düşmürəm. Bir əslində mən həm ata tərəfin, həm də ana tərəfin ilk nəvəsiyəm. Evin də ilk uşağıyam. Yəni normal olaraq ilk nəvə olduğum üçün ilk uşaq oluram da. Hə. Yəni bu mənə çox güc zehirlənməsi yaşadır da. Yəni iki tərəfin də ilk nəvəsi olduğu üçün. Amma güc zehirlənməsi ilə bərabər məndən gözlənilən gözləntilər də çox böyükdür. Yəni belə çiynimə qoyduqları yüklər də çox böyükdür. Yəni həyatın çilələri. Burada biraz qaranlıqdır. Çünki ara məhəllədir. Bugün biraz yox mutluyam yəni. Çünki 4 dənə yayda məsələn mən heç reading listini nə bilim işləməmişəm. Esli falan heç nə yazmamışam. Amma bugün 4 dənə listening işlədim. Yəni yaydan sonra ilk dəfə 4 dənə də reading işlədim. Bir dənə də essay yazdım. İşlədiyim readinglərdə demək olar ki, heç səhvim çıxmadı. Yəni çox mutluyam. Listeninglərdə də, readinglərdə də çox səhvim çıxmadı. Yəni çoxsunda, yəni məsələn 4 dənə yazmışamsa, 3 dənə səhvsiz idi. Birində də bir dənəsində məsələn o true false'lardan bir dənəsində biri, yəni true yerinə false yazmışdı falan belə. Amma belə ümumi vəziyyət yaxşıdır. İnşallah bu ilin axırına kimi hər şey yaxşı olacaq. İmtahanı da yaxşı verəcəm. Ailə üzvlərimə demişəm ki, imtahandan əvvəl mən sushi yeməyi yapalım. Amma hər ihtimala qarşı 2-3 gün əvvəl aparın demişəm ki, düzdür, tez-tez sushi yeyəm insanam və əgər 2-3 gün əvvəl sushi olmasına baxın. Zamatın maşını çəkdim. Çok düşünce bir sanırım. Mən də belə maşınım olacaq, insanlar baxacaq. Manifestləyirəm. Nəysə də, hər ehtimala həmişə aldığım yerdən almış olsam belə 2-3 gün əvvəldən alacağım ki, yəni birdən də Allahın işdir. Zəhərlənə bilərəm həmin gün gedib 2 şey üstü düşməz deyə. Yəni imtahandan əvvəl belə, bir gün əvvəl belə hallar yaşanmasın deyə 2-3 gün əvvəl. Çox da 4-5 gün əvvəl eləmirəm, çünki onda bilmirəm, xoşbəxt olmayacağam. Ağzımın dadı gedəcək. Ona görə də 2-3 gün əvvəl. İndi məhəlləyə çatmışam demək olar. Evə gedim. Sizdən pişirəm, evə gedim sərinliyim. 15 dəqiqə. Uşaqların vəziyyəti nə olacaq? Alfa kuşağının vəziyyəti nə olacaq? 15 dəqiqə bu kondisionerin qabağına dayanacağım, ciddiyəm. O dərəcə istidir. Neysə. Yəni ki, essayini çox qəşəng yazdım. 107 dənə söz yazmışdım. Yəni yaxşıydı da, belə qrammatik səhvsiz heç nə yox idi, çox qəşəng. Hər şey okeydir yəni. Yaxşı olacaq. Gəldim, çatdım. Sonra var ama qapını döyəcəm. Çünki niyə? Çünki belə. Mən açığa götürdüyüm, ona görə gəlmə açıqam. Yoksa evde değil mi?
smalı açarımı götürürüm. Mesela lifte bir şey olub, onu düzəldirlər deyəsən. Səslər gəlir, bilmirəm, amma düzəldirlər. Şimdi evdeyim. Paltarımı dönüşüp ders yazacağım. Çünkü aslında boş bekar adamım yani. Başka ne işle meşgul olabilirim ki? Boş bekar adamım. Önce orada. Şimdi kanı gayram. Biraz sessiz danışıyorum çünkü anam yatılmış. Ayamasın. Ay Allah, kaftam eğridi. Deməli dostlar, mən indi paltarımı dəyişdim, yeməyimi yedim, hər şey okeydi, yaxşıyam. İndi dərs yazacağım biraz. Öncə bu masanı düzənləməliyim çünki hər gün yəni dağılır yəni. Bir günlərə qalır. Bu arada bacım evdə yoxdur. Nənəmgilə gedib. Başım biraz sakin. Yəni buralarda nəsə dağılır bilmirəm, deyəsən mən dağılırım. Nəysə indi buranı düzəldəcəm. Burada özümə çay getirmişəm və bilmədiyim sözləri yazmışam ki, tərcüməsinə baxım. Deməli dostlar, Topludan ilk bölməni bitirdim, ismin ilk bölməsini. Orada hardasa 72 dənə sual var idi. İndi onu yoxlayacağım və bilmədiyim sözləri oradan çıxartmışdım. Bunların da tərcüməsini yazacağım. Arada gəlib baxacağım ki, yəni bugündə bəzi sözləri həyatımda ilk dəfə görürdüm, yəni ciddiyəm. İndi ikinci bölümə keçsəm, orada da hardasa 110 dənə tapşırıq var. Onu da yazacağım. Orada da bilmədiyim sözlər olsa əlavə edəcəm bura. 100 testində hamısını yazdım və yoxladım. Artıq məncə bu qədər bəsdir, çünki artıq saat da gec olub və mən də çox yorulmuşam. Yəni 5 saat hazırlıqdan sonra bu qədər dərs yazdım. 170 dənə sual yazdım və plus da iki dərsin arasında da 30'dan sual falan yazmışdım, yəni riyaziyyatda. Belə sözlərin də tərcüməsini yazdım, çıxartdım. Arada gedib gəlib baxacağım tez-tez ki, yəni bir söz tez-tez görəndə daha yaxşı əzbərləyə bilirəm. Yəni görən kimi xatırlayıram tərcüməsini. Belə artıq videonun sonuna gəldik. Amma yenə deyirəm, narahat olmayın. Hazırlıqlar başlayır və mən videolarımın arxası kəsilməyəcək. Amma sizin dəstəyiniz mənim üçün çox önəmlidir. Videonu bəyənib, yorum yazmağı və abunə olmağı unutmayın. Çünki motivasiyalarım dəstəyinizdə. Yəni ki, belə. Bugünlük bu qədər. Növbəti vloglarda görüşənədək sağ olun.